Rusiya ilə Ukrayna arasında 2022-ci ilin fevralından başlayan hərbi əməliyyatlar son günlər daha kəskin mərhələyə keçib. Ölkələr gün ərzində bir neçə dəfə bir-birlərinin ərazisini raket atəşinə tutur. Əlbəttə ki, qarşılıqlı atışma tələfatsız və dağıntısız nəticələnmir. Сейчас на Украине достаточно тяжелое положение. Hazırda Ukraynada vəziyyət kifayət qədər ağırdır. Əks hücum əməliyyatları uğursuz oldu və bunun nəticəsində yüz minlərlə Ukrayna əskəri həlak olub. Rusiya vəziyyəti nəzarətdə saxlayır və əks hücumlar edir. Vladimir Putinin bir neçə gün öncə çıxışında dediyi fikirlərlə tam razıyam. Əgər Amerika Birləşmiş Ştatları olmasaydı, Ukraynada müharibə çoxdan bitmişdi. Ukrayna həqiqətən də dövlətçiliyin itirilməsinə doğru gedir. Rusiya bundan kifayətlənməyəcək. Prezident tərəfindən hərbi əməliyyatlarla bağlı qarşıya qoyulan bütün məsələlər həyata keçiriləcək. Müharibənin müvəqqəti dondurulması mövzusu Rusiya tərəfindən heç müzakirə belə olunmur. Biz çox yaxşı bilirik ki, hərbi əməliyyatların dayandırılması, Ukrayna ordusunun qərb ölkələri tərəfindən silahlandırılması və Rusiyaya yeni hücumlar barədə hazırlıq görməsi deməkdir. Ukrayna ordusunu daha da zəiflədəcəyik və Rusiya üçün daha əlverişli olan danışıqlar prosesinə məcbur edəcəyik. К нужному для России переговорному процессу. Для Владимира Путина сейчас очень важно любым, абсолютно любым способом поставить войну в Украине на паузу. Владимир Путин üçün hazırda müharibəni dondurmaq hər baxımdan vacibdir. O, Ukraynanın qərb tərəfdaşlarına təsir edir ki, yardımı dayandırsınlar. Putin ordusunun uğursuzluqlarını məhz başqa dövlətlərin bizə kömək etməsi ilə əsaslandırmağa çalışır. Rusiya ordusu son 2 ildə Ukraynada bir neçə dəfə məğlub olub. Nəzarət altına aldıqları Çernigov, Kiyev və Sumu vilayətlərini əldə saxlaya bilmədilər. Xerson vilayətindən də qaçmağa məcbur oldular. Minlərlə əskəri olan Rusiya Ukraynanın digər daha kiçik ərazilərinə nəzarəti ələ keçirə bilmədi. Hamısı qorxub geri çəkildi. Rusiya ordusu 7 gün 24 saat dayanmadan Ukraynanın böyük şəhərlərinə raketlər və bombalar atır. Masштабных прорывов и захватов больших городов миллионников. Təbii ki, hər kəsin öz həqiqəti var. Ancaq ən doğru həqiqət qan qadasız, ölüm bitimsiz, müharibəsiz dünyadır. Ümid edək ki, tezliklə Rusiya ilə Ukrayna arasındakı savaş sona çatacaq, sülh bərqərar olacaq.